Gecə səsini pozan ateş səsləri, insanlar imdat deyə dünyanı lərzəyə gətirən çığırtıları, o da alov içində yanan evlər, evlərdən təkcə canını götürüb qaçan əlyalın dinç sakinlər. Bir yanda ağabbaqların üstündə əsasına sökənib güc bəla ilə dayanan qoca. Bu münsibəti görüb saçlarını yolub ağı deyən qadınlar. Çaşqın-çaşqın ətrafa baxıb nə baş verdiyini anlamayan uşaqlar. Bu qarlı buzlu gecənin vəhşətindən canını qurtarmaq üçün meşələrə qaçan dəstə-dəstə insanlar. Bir şəhər yerlə yeksan oldu bir gecədə. Qoca, cavan, kişi, qadın, anasının qucağında mışıl-mışıl yatan qundaqdakı körpələr düşmən gülləsinin qurbanı oldu. Bir şəhər qış gecəsində məzarlığa çevrildi. Bu şəhər 1992-ci il, fevralın 25-dən 26-sına keçən gecə, vəhşi erməni yaraqlıqlarının və sovet dönəmində Xankəndidə yerləşdirilmiş 366 motatıcı alayının hücumuna məruz qalmış və zəbt olunmuş Xocalı şəhəri idi. Erməni vandallarının törətdiyi soyqırım nəticəsində 613 nəfər həlak olmuşdur. Onlardan 63 nəfər uşaq, 106 nəfər qadın, 70 nəfər isə qoca olmuşdur. 8 ailə tamamilə məhv edilmiş, 25 uşaq hər iki valideynini itirmiş, 130 uşaq valideynlərindən birini itirmişdir. 1275 nəfər əsir götürülmüş, 150 nəfər isə itkin düşmüşdür. Bu dağların qoynunda yaşıl bir kənd var idi. Əlvan saray, güllü bağ, genaynəbənd var idi. Neçə dodağı şəkər, söhbəti qənd var idi. Neçə incə bel gözəl, zülfü kəmənd var idi. Yoxdur daha, nağıldır. İtdi, batdı, dağıldı. Mənim şirin qafiyam, mənim üçcə hecalım, Xocalım, ay Xocalım. Döşürdülər üstünə, quduz kimi, aç kimi, şumladılar yer kimi, qırdılar ağac kimi, tağıtdılar çöllərə, əsir, yalavac kimi, səni qaldıran basam, başım üstə tac kimi, çətin qalxım, ucalım, Xocalım, ay Xocalım. Quruyub cadar olmuş dodaqlara nə deyim, kəsilmiş biləklərə, barmaqlara nə deyim, qar içində buz olmuş ayaqlara nə deyim, yaxınlar eşitmirsə uzaqlara nə deyim? Tanrı rəva bilməsin, mən bu dərdlə qocalım. Xocalım, ay Xocalım. Yerbəyər eləməmiş seçimini, dərdimi, bir-birindən seçməmiş mərdimi, namərdimi, əcdahalar əlindən qurtarmamış yurdumu, Tanrının qırmancına döndərməmiş ordumu. Qoy gəlməsin ölümüm, qoy çatmasın əcəlim, Xocalım, ay Xocalım, Xocalım, ay Xocalım. 27 sentyabr 2020-ci ildə ermənilərin Azərbaycana hücumu hər zaman sülh tərəfdarı olan xalqımızı ayağa qaldırdı. Ali Baş Komandanımız Cənab İlham Əliyevin əmrini yerinə yetirərək mərd oğullarımız vətənin müdafiəsini qalxdı. 44 gün davam edən müharibə Azərbaycanın qələbəsi ilə nəticələndi. 1991-ci ildə ermənilər tərəfindən zəbt olunmuş torpaqlarımız qəhrəman Azərbaycan ordusunun şücaəti və şəhidlərimizin qanı bahası geri alındı.